Başlatdım Təranə xanım, kayıt başladı. Tamam, çok sağ olun. Salam xanımlar, axşamınız xeyir. Hər biriniz xoş gəlmisiniz. Bugün təlimdə mən olacağım sizlərlə. Özümü təqdim edim. Adım Təranə xanımdır. Greenleaf Diamond komandasının kurucu liderlərindən biriyəm. Bugün mən sizə biznesin təqdimatını keçəcəm. Onu da deyim ki, bu mənim Greenleaf şirkətində, yəni ilk biznes təqdimatımdır. Biraz həyecanlıyam. Və təqdimata başlamamışdan öncə aramıza bugün yeni qatılan xanımlarımız var. Hər birinə xoş gəlmisiniz deyirəm. Yeni işinizdə uğurlar arzulayıram. Və onu da deyim ki, bugün əgər burada qeydiyyatdan keçmişsinizsə, bu korporasiyaya üzv olmuşsunuzsa, bu sizin ilk uğurunuzdur. İnşallah uğurlarınızın davamını bilirəm. Və mən təqdimata başlamamışdan öncə istəyərdim şirkətimiz haqqında qısa bir məlumat verim. Yenə də söyləyirəm. Aramıza yeni gələn xanımlar var, şirkət haqqında məlumatsızdılar. Greenleaf Network Marketing şirkətidir, qlobal bir korporasiyadır. 27 ildir ki, dünya bazarında fəaliyyət göstərir. 2016-cı ildən Network sayəsində fəaliyyətə başlayıb. Azərbaycanda isə artıq 5 aydır ki, rəsmi formada fəaliyyət göstərir. Bu bir şirkət deyil, böyük bir korporasiyadır. Və onu da söyleyeyim ki, korporasiya əvvəllər mağaza şəbəkələri kimi fəaliyyət göstərir. Amma 2016-cı ildə Network sayəsində fəaliyyət göstərir. Və bu qısa müddət ərzində şirkətin 50-dən çox milyonçusu var və şirkətin 7000 çeşid məhsulları var. Özünün 3 istehsal zavodu var və məhsullarının demək olar ki, 5000'ini öz istehsal zavodlarında istehsal edir. 2000 çeşidini isə böyük ölkələrin, yəni 27 brendi ilə əməkdaşlıq edir ki, bu brendlər sırf bu korporasiya üçün məhsul istehsal edir. Bu ölkələrdə Almaniya, İtaliya, Fransa, Polşa və İsveçrədir. Və onu da söyleyeyim ki, məhsulların hər biri bitki tərkibli, nanotexnologiyasından hazırlanmış məhsullardır, insan əli dəymədən robotlar vasitəsilə hazırlanır, depolaşdırılır və bizlərə göndərilir. Şirkət haqqında bu qədər və onu da deyim ki, şirkət 60-dan çox ölkə ilə əməkdaşlıq edir. Məhz buna görə də beynəlxalq bir şirkət olduğu üçün siz rahatlıqla hər bir yerdən, dünyanın hər bir yerindən qeydiyyatlarınızı edə bilərsiniz, böyük komandanızı qurub, yəni burada yüksək qazanc əldə edə bilərsiniz. Şirkət haqqında bu qədər. İndi isə sizə biraz sistemimiz haqqında və şirkətin üstünlükləri haqqında məlumat vermək istəyirəm. Şirkətin əsas üstünlüklərindən biri burada üzv olan bütün üzvlər məhsulların hər birini 50% endirimlə əldə edir. Yəni bu heç bir şirkətdə yoxdur. Ən yüksək endirim faizi verir Greenleaf şirkəti biz distribütorlara. Və burada bal sıfırlanması yoxdur. Bilirsiniz ki, digər şirkətlərdə yəni yığılan ballar hər katalog sıfırlanır. Amma burada isə kariyer üçün bütün ballar toplanır. Yəni burada bal sıfırlanması yoxdur. Və gəlirlərin bölünməsi yoxdur. Və bundan başqa burada üstünlüklərindən ən gözəli də odur ki, yəni siz burada bir tərəfiniz belə, ümumiyyətlə burada 2 qol sistemidir. Yəni bir tərəfiniz belə işləmədən siz rahat şəkildə bir tərəf, yəni bir qolla işləyərək çox gözəl qazanc əldə edə bilərsiniz. Təbii ki, indi bunları mən biznesin təqdimatında qazanc planını izah edəndə yazılı formada izah edəcəm. Onda sizə daha aydın olacaqdır. Və sistem haqqında bir də danışmaq istəyirəm. Sistemimiz binar, hibrid və klassika sistemidir. 2 qol sistemi, 2 qol şərti var. Yəni burada nə qədər rütbə atsanız da digər qol şərtləri yoxdur. Və onu deyim ki, burada günlük qazanc var. Binar sistemi olduğu üçün günlük qazanc var, aylıq qazanc var və illik qazanc var. İndi bu qazancları necə əldə edəcəyik? Yəni onları da mən sizə izah verəcəm lövhələrində. Təqdimatı dinləyin. Sonda nə suallarınız da yaransa, suallarınızı verərsiniz, cavablandıraram. Deməli, bu necə deyim, korporasiya üzv olmaq üçün ömründə bircə dəfə siz yatırım qoyursunuz və qeydiyyat paketlərindən istədiyiniz birini əldə edərək şirkətə üzv olursunuz.
Qeydiyyat paketlərimiz hansılardır? Yəni 4 cür qeydiyyat paketlərimiz var, xanımlar. Birincisi 4320 manat korona paketdir. İkinci 2160 manat brilliant paketdir. 720 manat biznes paketdir. 170 manat da start paketdir. Və onu söyleyeyim ki, bu 3 paket biznes paket hesab olunur. 170 manatlıq paket isə, yəni start paketdir. Bu korporasiyaya üzv olmaq üçün. Və burada var voucherlər. Bu voucher nədir? Bunu izah edeyim sizlərə. Voucher elektron pul deməkdir. Yəni biz qeydiyyatdan keçdikdə aldığımız aktivlik paketinə görə şirkət bizim balansımıza voucher qoyur, yəni elektron pul qoyur. Bu da 4320 manatlıq paketdə 15.000, 2160 manatlıq paketdə 7500 manat, 720 manatlıq paketdə 2500 manat, 170 manatlıq paketdə isə 500 manatdır. Və sizdə sual yarana bilər ki, aramızda yenə də söyləyirəm, yeni gələn xanımlar var ki, yəni biz bu voucheri necə istifadə edəcəyik? Yəni biz bunu nağd şəkildə pul kimi götürə bilirikmi? Xeyr, biz bunu nağd şəkildə götürə bilmirik. Ancaq biz bunu kuponlu məhsullara istifadə edirik. Məsəl üçün, baxın xanımlar, tutaq ki, bu qələm kuponlu məhsuldur və bunun qiyməti 10 manatdır katalogda. Biz bunun 5 manatını balansımızda olan bu voucherdən çıxılır, 5 manatını isə nağd ödəyilir. Yəni bu voucherə 50% indirim olmur, 50% indirim olur. Sadəcə balansımızdakı puldan çıxılır. Amma digər məhsulları isə biz 50% indirimlə alırıq, yəni üzv olduğumuz üçün. Daha sonra burada var PV. PV nədir? PV şirkətin valyutasıdır, onu söyleyeyim ki, yəni şirkət beynəlxalq bir şirkət olduğu üçün 60-dan çox ölkə ilə əməkdaşlıq edir. Və bilirsiniz ki, hər ölkənin də öz pul vahidi var. Məhz buna görə də şirkət bütün məhsullar hər kəsə eyni qiymətdə getsin deyə, bütün gəlirlər hər kəsdə, bütün ölkələrdə, yəni ki, eyni hesaplansın deyə PV götürübdük və PV də dollarla götürülür. Bir PV'miz 1 dollardır. Yəni bizdə də bilirsiniz ki, dolların məzənnəsi 1 manat 70 qəpik olduğu üçün bir PV 1 manat 70 qəpik hesablanır və onu da deyim ki, bizdə bu korporasiyada gəlirlər PV ilə hesablanır. Yəni aldığımız komandada gedən dövriyyənin manatla yox, PV-si nə qədərdirsə, gəlirlər o PV ilə hesablanır. Və hər aktivlik paketinin də qeydiyyatdan keçəndə şirkət bizə PV-lər verir. Xanımlar, səsim yaxşı gəlir? Bəli, gəlir xanım. Super. Deməli, 4320 manatlıq korona paketdə şirkət bizə 1650 PV verir. 2160 manatlıq brilliant paketdə 825 PV verir. 720 manatlıq biznes paketdə 275 PV verir. 170 manatlıq paketdə isə 55 PV verilir. Yəni bu PV-lər həm də bizim daxili valyutamızdır, yenə də söyləyeyim. Yəni şirkətin daxili valyutasıdır. Sonra burada var binar qazancı. Binar qazancı da, yəni söylədim ki, şirkət belə korporasiya, yəni sistem binar hibrid klasik olduğu üçün burada günlük qazanc var. Və binar qazancı ilə xətt bonusu və referal qazanc günlük qazancı aiddir. Binar qazancı da ən böyük paketimizdə 15%-dir. Sonra 2160 manatlıq paketdə 12%-dir. 720 manatlıqda 10%, 170 manatlıq paketdə isə 5%-dir. Yəni bu faizlərin də nə qədər deməliləri, yəni bu PV-nin 10%-i, xanımlar, yadınızda qalsın. Qeydiyyatdan keçəndə ki, şirkət bizə aktivlik paketimizə görə verdiyi PV-nin binar qazancı onun 10%-i hesablanır. Söylədim ki, yəni bütün hər bir şey gəlirlər PV ilə hesablanır. Və daha sonra xətt bonusu var. Xətt bonusu da ən böyük paketimizdə 748 manatdır. İkinci brilliant paketimizdə 408 manatdır. 720 manatlıq biznes paketdə 149 manatdır. 170 manatda isə 27 manatdır. Və bunlar da nə qədərdir? Qarşısına yazmışam. Və burada 5% çıxmışam. Baxın, bunu izah edeyim, yadımdan çıxmamış sizə. 720 manatlıq biznes paketdə
şirkət bizə 149 manat xətt bonusu verir və bu xətt bonusunun 5% tutulur komissiyonlu. Ümumiyyətlə pul əməliyyatında korporasiya dünyanın hər bir yerində 5% vergi tutur. Yəni komissiyonlu tutulur və biz 149 manatın 5% tutulduqdan sonra 142 manat bizə pul gəlir. İndi bunları mən sizə bir də yenə söyləyirəm, lövhə üzərində indi yazılı formada izah verəcəm. İndi isə keçərik qazanc planımıza. Mən ümumiyyətlə, xanımlar, 170 manatlıq start paketi haqqında sonda məlumat verəcəm. Yəni, ilk istəyirəm ki, biznes paketi haqqında məlumat verim. Daha sonra sonda 170 manat haqqında danışacağım. Deməli, 720 manatlıq biznes paketdə biz 14 növ qazanc əldə edirik. Bu qazanclar hansılardır burada yazmışam, bir-birini oxuduqca izah verəcəm sizə. Baxın, var burada şəxsi dəvət 5% və onu deyir ki, 170 manatlıq biz start paketində şəxsi dəvət yoxdur, şəxsi dəvət qazancı yoxdur. Yəni biz götürmürük buradan. Sadəcə bir götürürük binar qazancı, bir də xətt bonusu. Amma 700 manatlıq biznes paketdə isə 5% bir şəxsi dəvətimizdən referal qazanc götürürük və bu da bir nəfərə 22 manat edir. Və binar qazancı, ikinci qazanc növümüz binar qazancıdır. Binar qazancı 10%'dir, yəni 275 dilinin 10%'i də 44 manat eləyir. Və xətt bonusu var, xətt bonusu da 142 manatdır. İndi bunları necə qazanırıq? Yəni toplam bizim əgər 2 dəvətimiz varsa, bu 2 dəvətimizdən nə qədər qazanc əldə edirik, onu mən sizə çəkib izah edəcəm. Və bir də söyləyirəm, şəxsi dəvət, binar qazancı və xətt bonusu. Bu 3 qazanc bizim günlük qazancımızdır. Və bu günlük qazancı biz götürmək üçün şirkət bizə heç bir, necə deyim, şərt qoymur. Yəni heç bir dövriyə etmədən belə siz qeydiyyatdan keçmişsinizsə, bu günlük qazancı hər gün qazana bilərsiniz. İndi bunu necə götürəcəyik? Baxın, tutaq, bu mənim, götürək ki, bu mənim. 2 nəfər dəvət edirəm, baxın, xanımlar. Görünür lövhə qızlar. Sənir. Hə, çox güzel. Yəni bu mənim. Mən özüm biznes paketindən keçmişəm. 275 biri və dəvət etdiyim X1 və X2 xanımlardır. Bunlar da yeni 275 biznes paketindən qeydiyyatdan keçdilər. 275. Deməli, bu 2 nəfər dəvət mənim şəxsi dəvətim olduğu üçün hər dəvətimizdən, yəni biz götürürük nə qədər şəxsi dəvət? 22 manat. Deməli, 22 manat plus 2 dəvətim var artıq. Yenə 22 manat. Yəni, toplam elədik 2 şəxsi dəvətdən 44 manat. Və daha sonra burada binar yarandığı üçün, baxın, binar bu deməkdir. Əgər bizim sağımız və solumuz, baxın, tanımlar. Bir dəqiqə nöfət tərpəndi. 2 nəfər dəvət etdi, bir sağıma, bir soluma. Yəni, burada 2 qol şərtidir. Sağ və solumda 2 nəfər yazdırdığım üçün artıq məndə binar yarandı. Və bu binar yarandığı üçün şirkət mənə nə qədər binar qazancı verir? 10%. 275 pilinin də 10%'i, yəni bunu dollarla hesablanır və o dolları manata çevirəndə 44 manat edir. 44 manat mənim şəxsi dəvətimdən gəldi və 44 manat da burada mənim binar qazancımdan gəlir. Baxın, elədi nə qədər? 88 manat. Bununla bitdi, xeyr, bitmədi. Və burada 2 nəfər dəvət etdiyim üçün, binarım yarandığı üçün, baxın qızlar, burada bir xətt yarandı, xətt bonusu yarandı. Bu həm də bərabərləşmə deyirik, deyirik ki, bərabərləşmədən qazanc götürürük. Bax, bu həmin bərabərləşmədir, yəni xətt bonusu. Və xətt bonusu da bizə şirkət nə qədər verirdi? 142 manat, baxın, 142 manat.
Və bu 88 manatın üstünə də gəlirik. 142 manat. Bu da toplam eləyir 230 manat. Baxın, mən qeydiyyatdan özüm biznes paketindən keçdim. 2 nəfər dəvət etdim və bu dəvətdən mən toplam 230 manat qazanc götürdüm. Bu mənim günlük qazancım oldu. Və yenə də söyləyirəm, bu günlük qazancı götürmək üçün şirkət mənə heç bir şərt qoymaz ki, müəyyən bir dövriyyə et ki, bu qazancı götürəsən. Və üstünlüklərindən biri nədir? Burada üstünlüklərindən biri nədir, xanımlar? Yəni, biz bu qazancımızı nağd şəkildə götürə bilirik. Yəni, heç rütbə açmadan, bugün qeydiyyatdan keçmişik, bugün dəvətlərimiz var və bizim balansımızda pul oturubsa, səhərsi günü biz bu pulu nağd şəkildə çıxarda bilirik. Baxın, bu da şirkətin bir üstünlüğüdür. Və bu bir cür günlük qazanc. Bəs indi mən sizə başqa formada da göstərəcəm ki, tutaq ki, bu iki dəvətin, mən ikisini də mən dəvət etməmişəm. Birini, X1-i mən dəvət etmişəm və bu X2-ni isə, bu xanımı isə, tutaq ki, mənim sponsorum yuxarıda gətirib birini də o qeydiyyat edir. Baxın, bu sponsordan gəldi bu qeydiyyat. Bu isə mənim öz qeydiyyatımdır. İndi gəlin görək, bir nəfər özünüz dəvət etməklə və bir nəfər də sponsorumuzdan gəlib qeydiyyat olubsa, burada günlük qazanc, yəni bərabərləşmə olubsa, dinar yaranıbsa, biz nə götürürük? Bunu silirəm xanımlar. Neysə görünməyəndə, səs kəsiləndə və yaxud görüntü yaxşı olmayanda mənə deyin, düzəlişdir. Bu qıraq tərəfdə görüntü görünmür, bir balaca virüsə. Onda burada yazaram, görün burada görünür inşallah. Çox minnətdarım. Bir dəqiqə. Bunu silin, təzdən yazın biraz kənardan ki, rahat bilməz. Təranə xanım, zəhmət olmasa sadəcə biraz özünüz tərəfə çəkin telefonu. Bir balaca. Aha, bəs eləyir. Aha, çox sağ olun. Baxın, tutaq ki, bu mənim qeydiyyatdan keçmişəm. Mən 271. Və bir nəfər mən gətirdim, qeydiyyat elədim, X1-i. Və bu bir nəfər isə mənim yuxarıda olan sponsorum gətirdi, qeydiyyat elədi. Baxın, bu mənim sponsorumun şəxsi dəvəti oldu. 275. Deməli, burada yadınızda qalsın, dinara gətirib yazdıranda da kim sponsor olaraq şəxsi dəvət kimindirsə, o şəxsi dəvətin qazancını həmin xanım götürür. Burada bu iki nəfərin birini mən dəvət etdiyim üçün şəxsi dəvət bir nəfərdən mən götürürəm 22 manat. Bu xanımın şəxsi referalını isə mənim sponsorum götürür. Yəni bunun mənə aidiyyatı yoxdur. Çünki şəxsi dəvət sponsorumdur. Və burada dinar yarandığı üçün mənə buradan yenə dinar qazancı gəlir 44 manat. 44 manat. Bu eləyir 66 manat. Və bir də, baxın, burada bir dənə xət yarandığı üçün, xət bonusu və bərabərləşmə olduğu üçün 142 manat da buradan gəlir. 142 manat. Nə qədər elədi qızlar? Bax, 8, 200. 208 manat. Görün, sistem nə qədər gözəldir. Yəni, bu bir nəfəri mən dəvət etmədim, sadəcə bir nəfər gətirdim, yazdırdım. Və buradan mən ikinci qazanc növü, yəni 208 manat qazanc götürdüm. Bir şəxsi dəvətimdən və dinar qazancının faiz, bir də bərabərləşmə, yəni xət bonusu. Birlikdə 208 manat mənim oldu. Və 22 manat isə bu ikinci xanımı dəvət edən sponsorumun oldu. Aydın oldu bura sizə. Xanımlar, burada suallarınız varsa verin, yoxdursa buranı silin, mən üçüncü indi.
Məsələn, bir Hə, buyurun. yolunuzu 275 PV ilə dəvət etdiniz, digəri də 170 manatla, yəni 55 PV ilə. Onda qazanc necə olacaq? Qazanc həmişə kiçik tərəflə hesablanır. 170 manatla hesablanacaq. 170 manatın PV-si nə qədərdir? 55 PV. 55 PV ilə hesablanacaq o zaman. Başa düşdünüz? Özünüz sadəcə 720-lik paketlə keçmişiksə 275 PV. Biz burada şəxsi dəvət götürürük, referal qazancı götürürük. Dəvət etdiyimiz insanlar. Amma ki, digər 170 manatlıq paketdə 55 PV-dir, balaca tərəfindən hesablanır. Amma nə zamansa, tutaq ki, biri 275 PV ilə keçir, biri 55 PV ilə. Nə zamansa o 55 PV ilə qeydiyyatdan keçən paketini qaldırırsa, biz sonra həmin o qazancdan qalan o məbləği götürürük. Yəni, burada heç nə itmir. Amma bir şərt var. Biz özümüz, bizim dəvət etdiyimiz insanlar öncə biznes paketə qalxmış olur. Biz ondan qabaq, əgər biznes paketdəyiksə, istəyir 1 ay olsun, istəyir 1 il olsun, istəyir 3 il olsun. Yəni, biz o qazancı nə vaxt paketini artıracaqsa, qazancı götürəcəyik. Yox, artırmırsa, əgər o bizdən qabaq artırırsa, biz orada itirmiş oluruq. Götürmürük o paketi. Belə paketdən gələn məbləği daha doğrusu. Bir də üzülürsən, sual vermiyorsa. Deməli, mən bugün 275 ilə qatıldım. Amma ilk qatılışım 170 yəni manatla idi də, 55. İndi mənim orada qazancım necə hesablanacaq? Birinci 720-ni hesablayacaq, yoxsa 170-i? Yəni, hansı üstündə olacaq? Yox, o qeydiyyatdan keçdirilmiş paket, mənim özüm də ilk qeydiyyatdan keçəndə 170 manat start paketi ilə qeydiyyatdan keçmişəm. Elə də mənim kimi komandada olan digər xanımlar. Və biz daha sonra paketimizi qaldırdıq, siz də bugün yenilənsiniz də məncə. 720 biznes paketə. Biz buradan bu 170 manat artıq bizə hesablanmır. Bizə 720-lik biznes paketlə hesablanacaq gəlirlər. Amma siz 170 manatda 500 manat voucher sizin balansınızda var idi. İndi də 720-lik biznes paketə qaldırdığınız üçün sizə 2500 manat da əlavə yenə voucher gəldi. Toplam sizin balansınızda 3000 manat voucher olacaq. Yəni elektron pul olacaq. Siz onu məhsullara istifadə edirsiniz. Hədə Türklər demiş, artıdır da. Bu bizim üçün yaxşı bir şeydir. Əlbəttə yaxşıdır. Baxın xanımlar, biz bu kuponlar olmasa, tutaq ki 500 manat indi deyil də, indi bu yüksəklərdə, bu digər biznes paketlərdə kuponlar artıqdır. Yəni onların kuponları çoxdur, amma start paketində 500 manatdır. Əgər bu 500 manat bitirsə, biz depozit qoyub götürə bilirik əlavə. Tutaq ki 100 manat qoyuruqsa, servizə 100 manat depozit qoyuruqsa, onun qarşılığında şirkət bizə 10 qrafik, yəni 10 dəfə artığını verir. 100 manata 1000 kupon verir. Əgər kupon götürmürüksə, bu kupon da balansımızda bitirsə, tutaq ki bir dənə kuponlu məhsul, tutaq ki bu qələm 10 manatdır elə kataloqda. Siz bunu 50% indirimlə ala bilmirsiniz. Bunu elə 10 manata da alırsınız. Bax, bu kuponun olmağı ona görə vacibdir. Amma yenə də deyirəm, nə zaman bitirsə, şirkət siz depozit qoyaraq 10 qatını artığını verir sizə. Kupon, voucher. Qaldı ki, qeydiyyatlarımız indi inşallah sağınız və solunuz 720-lik biznes paketlə qeydiyyatdan keçəcəksə, şəxsi dəvətin ikisi də sizin olsa, siz bir dəfə ki, bu bərabərləşmədə 230 manat pul götürəcəksiniz. Aydın oldu. Başqa sualınız var xanımlar bu mövzuda? Yoxsa bunu silin. İndi sizə buradakı bu qazancı digər, əgər bizim özümüzün dəvətimiz yoxdursa, sponsorumuz tərəfindən... Sual vermək istədim, amma nəsə tanırım. Deyirəm, deyəcək ki, nə qədər çox sual verirsiniz. Ona görə. İndi mən bunların hamısını qeyd edəcəm özüm üçün, xüsusi. İndi bax xanım, belə deyək də, mənim sponsorum da 720-nə, yəni 170 sonra 720. Yəni mən pul şeyində ödənişi deyəcəm. Hələ ki puanları bilmirəm əzbər. Ona göz üzrü sahib.
Ha, buyurun. O qəbul olub. Bir tərəfi 10 il əncinidir. İndi mənim özüm də 170-720, sonra dəvətlilərim 2 nəfərdir, sağ və sol tərəfdə, belə deyək. Hər ikisi 170 ləndir. İndi bunlardan mənə qazanc kimi, bunlar 720-nə keçəndə də yenə hamısı üst-üstə gəlir. Yəni onları bir dənə başa sala bilərdinizmi? Baxın, özünüz 720'lik biznes paketi ilə qeydiyyatdan keçirsiniz. Bəli, Dəvətləriniz bəli. 170 min, elə mi? Elə Bəli, dediniz. bəli, bəli. O zaman sizin 720'ye göre size gelecek şəxsi dəvət qazancı və bir də siz buradan götürəcək referal qazanc gəlir. 170 manatın referal qazancı. Yəni 720'də referal qazancı 22 manatdır. Sizə 22 manat yox, gəlməyəcək. Çünki sizin qeydiyyatınız axı biznes paketlə keçməyib. Sizin sadəcə 170 manatda götürəcəksiniz 55 PV-nin 5%'ni. O da eləyir hardasa 5 manat. 5 manat oradan götürəsiniz və bərabərləşmədən 30 manat götürəsiniz. Toplam 35 manat pul götürürsünüz. Yəni 5 manat artıq götürürsünüz. Əgər özünüz də 170'də olsanız, dəvətləriniz də 170 manatlıq start paketlə qeydiyyatdan keçibsə, sağınız və solunuz. Onda bərabərləşdirən 30 manat götürürsünüz. Amma özünüz biznes paketdə olduğunuz üçün 5 manat sizə oradan şəxsi dəvət qazancı gəlir. Amma onu da deyim ki, sizin o 2 nəfəriniz nə zaman qaldırsa, əgər şəxsi dəvətin ikisi də sizindirsə, nə zaman onlar biznes paketə qaldıracaqsa, siz buradan götürürsünüz 35 manat və deməli orada nə qədər qalır? 195 manat. 195 manatınızı da sonra onlar artıranda götürəcəksiniz. Yəni itirmirsiniz seçimi. Yəni dəvətdə belə deyək də, mən dəvət eləmişəm, həmin adamla danışmışam, mən qeydiyyatdan keçirtdirmişəm, bu deməkdir. Düzmü başa düşürəm? Bəli, bəli. Sponsor olaraq sizin adınızdan qeydiyyatdan keçir. Şəxsi dəvət. Çox sağ olun, çox dəqiqliklə başa saldınız. Qaranlıqlar aydınlaşanda adam daha rahat işə can yandırır. İşi dəqiqliyin həmən öyrənməyə çalışacağım, ancaq öyrənəcəm. Pul qazanmaq sonradır. Öyrənməsək qazana bilmərik. Yəni öyrənməliyik ki, öyrədə bilək. İlk budur işimiz. Və bir də mütləq hər birinizə tövsiyəm, mən promoda da yazmışdım ki, dəftər qələminiz yanınızda olsun. Qeydlərinizi aparın. Xanımlar, bunları biz yazmasaq dəftərə, qeyd etməsək, yəni belə şifahi sual veririk, cavab alırıq, amma müəyyən bir müddətdən sonra insanıq da bütün gün o qədər məlumat alırıq ki, unutmuş oluruq. Amma dəftərdə olsa, hər birinə yəni baxın bu mən sxemlərlə göstərirəm. İnşallah təkrarına baxanda, yəni bu sxemlərlə dəftərinizdə çəkərsiniz. Və sizə bir də burada bir qazanc da göstərəcəm. Qoyun bunu silin. Baxın, tutaq ki, mən gəldim, qeydiyyatdan keçmişəm. Baxın, bu mənim. Burada 2 nəfər dəvət var, belə sağında və solunda. Amma bu dəvətləri mən etməmişəm. Mənim sponsorum yuxarıda gətirib birin mənim sağımı, birin də mənim soluma yazdı. 275. Yəni bu danışdıqlarım xanımlar 275 PV-dən, yəni biznes paketinə qeydiyyatdan keçəndə qazanclardır. Qarışdırmayın. 170 manata aid deyil bu qazanc. Baxın, burada mən sadəcə qeydiyyatdan keçmişəm. Belə, bu 2 qazancı, belə dəvətləri mən etməmişəm. Mən sponsorum gətirib, mənim biri sağıma, biri soluma qazanır. Belə qeydiyyatlar eləyir. Amma burada, baxın, məndə qazanırım, mənim sponsorum da qazanır. Burada şəxsi dəvətlər, yəni 22 manat bu xanımdan, 22 manat da bu xanımdan. Yəni bu gəliri 44 manatı götürür mənim sponsorum. Yəni bu mənə aid deyil. Çünki bu mənim şəxsi dəvətim deyil. Amma burada, məsəl üçün, mənə gələcək binar yaranmadır. Sağımdan solumdan. Binar yarandığı üçün yenə mənə gələcəkdir. Binar qazancımız nə qədər idi? 44 manat. 44 manat. Və burada bir xət yarandığı üçün, bərabərləşmə yarandığı üçün 142 manat da buradan mənə gəlir. 142 manat. Nə eləyir bu da? 6, 8, 1. 186 manat.
Baxın, xanımlar, şirkətimizin, korporasiyamızın digər X şirkətlərdən fərqinə baxın. 2 nəfər, mən sadəcə özüm qeydiyyatdan keçmişəm. 2 nəfəri mənim sponsorum gətirir. Mən qeydiyyat eləməmişəm. Amma burada mən dəvət etmədən 186 manat qazanc əldə edirəm. Gördünüz? Eləcə də mənim sponsorum da qazanır. Və buradakı nə qədər ki xət boyu qeydiyyatdan keçirilirsə, baxın, 275. Bax, bu PV bir bütün xanımlara gedir. Aşağıdan yuxarı bu PV-lər bütün xanımlara gedir. Və bu PV-lər də toplanır, heç vaxt silinmir. İstər bizim qeydiyyatdan keçdiyimiz biznes paketlər olsun, paketdən gələn PV-lər olsun, istərsə də bizim aldığımız məhsullardan bizə gələn PV-lər olsun. Bunun hər biri toplanır bizim karyerə çıxmamız üçün. Və bu qazanclar yenə də söyləyirəm. Bayaqdan izah etdiyim bu 3 növ qazanc, baxın bu 3 növ qazanc günlük qazancdır. Günlük qazancı nədən qazandıq? Dəvətlərdən. Günlük qazanclar dəvətlərdən gəlir. Və bir məlumat da deyim sizə, yadınızda qalsın. Günlük qazancı götürmək üçün mütləq bizim sağımız və solumuz işləməlidir. Çünki sağ və solda qeydiyyatlar gedirsə, artıq bizim binarımız yaranır. Və binar yarandığı üçün də biz buradan şəxsi referal qazanc, binar qazancı, xət boyusu götürür. Yəni bərabərləşmə götürür. Əgər bizim bir tərəfimiz işləyir, qeydiyyatımız bir tərəfə gedirsə, bir tərəfimizdə getmirsə, biz oradan binar qazancı götürə bilmirik. Yəni bu günlük qazancı qazana bilmirik. Günlük qazancı üçün mütləq sağ və sol olmalıdır. Və ola bilər ki, sizin bir tərəfinizdə tutaq ki, 10 nəfər qeydiyyat olur sağınızda, solunuzda 3 nəfər qeydiyyat olur. Və siz bu 3 nəfərə görə bərabərləşməni, günlük qazancı götürürsünüz, aktivlik paketinə uyğun olaraq hesablanır, götürürsünüz. Amma sizin burada 10 nəfər idi, 3-ünü götürmüşsünüz, 7 nəfəriniz qalır. Bu 7 nəfəriniz nə zaman sizin bu zəif tərəfdə qeydiyyatlar olduqca siz o bərabərləşmədən hər dəfə qazanc götürəcəksiniz. Yəni burada heç nə itmir. Aydın oldu sizə? Çok güzel. Çok güzel. Ben o Suallarınız var bu izahatda. Yoxdursa silin, keçin növbəti qazanc növünə. Tutulduğunuza görə tanımlar. Yəqin başa düşmüşsünüz inşallah. Ümid edirəm ki, sizlər üçün faydalı təlim olacaq. ilk öncə təşəkkür edirik. Hər çok gözəl başa salırsınız. Bir çox şirkətlərdə mən qatılmışam, işləmişəm. Orada heç bir şey başa salınmayıb. Düzün gərək deyək. Tam dəqiqliklə başa salırsınız. Çox təşəkkür. Elə nəyə görə də olduğumuz yerdə qazana bilmirik? Çünki orada işi tam başa düşmürük, öyrənə bilmirik və o imkanları başa düşmədiyimiz üçün də bir müddət qalırıq, sonra motivasiyadan düşüb gedirik. Amma nə zaman ki işi bilirik, burada olan qazancları ki başa düşürük ki, həqiqətən burada qazanc var və bu qazancı qazanmaq üçün necə işləmək lazımdır? O zaman belə həvəslə də işləyirik. Ətrafdan bizə nə qədər negativlər gəlsə də, yəni o bizə təsir etmir. Çünki bilirik ki, biz burada qazanacağıq. Ona görə çalışın, yəni öyrənməkdən çəkinməyin. Baxın, qruplarımız var. Qruplar sizlərin öyrənməyiniz üçündür. Suallarınızı verin. Şükür, komandamızda o qədər gözəl liderlərimiz var, təcrübəli insanlar var, işi tam bilən, başa düşən. Yəni, hər biri sizi öyrədəcək. Yəni, biz bir komandayı, fərqi yoxdur. Düşünməyin ki, digər, tutaq ki, sizi mən gətirməmişəm bu komandaya. Mən sualı ancaq mənim gətirən sponsoruma verir, elə bir şey deyil. Biz komandayıq. Komanda, ümumiyyətlə, şəbəkə biznesi komanda işidir. Yəni, komanda varsa, uğur var. Komanda yoxsa, orada heç bir uğurdan danışmaq olmaz. Və uğur da qazanmaq üçün, komandamızın da güclü olması üçün hər birimiz, loru dildə əlimizi daşın altına qoymalıyıq və bildiyimizi komandaya öyrətməliyik. Yəni, sual verməkdən çəkinməyin. Bir də suallarınızı şəxsdə verilməkdənsə, həmişə çalışın, komandada verin, qruplarda verin. Çünki bəzi xanımlarımız var, çəkinirlər, sual vermirlər. Amma digər bir xanım sual verəndə, o suallar cavablandırılanda görün, neçə nəfər dinləyir, öyrənmiş olur. Bəlkə də ağlına gəlmir o sualı vermək, amma dinləyəndə deyirəm, mən bunu bilmirdim, öyrəndim.
Ona görə çalışın qruplarda suallarınızı verin. İndi mən keçirəm digər 4-cü qazanc növümüzə. Yəni, birinci qazancımız şəxsi dəvətdən gələn qazancıdır. İkinci qazanc dinar qazancı, üçüncü qazancımız xətt bonusu. Dördüncü qazancımız isə müştəri bonusudur, yəni MB bonusu. Bu bizə verir, bu bizim şəxsi dəvətimizdən yaranan qazancdır və bu aylıq qazanca aiddir, xanımlar. Günlük qazanc bu üçü idi, burada xətt çəkmişəm. Və müştəri bonusu aylıq qazancdır. Bu isə bizim şəxsi dəvətimizdən yaranan birinci səviyyədən 50-ci səviyyə kimi bizə gələn qazancdır. Bu da necə? Deməli, MB bonusu. MB bonusu bizə birinci səviyyədən 5-ci səviyyə kimi verir 4%. 6-cı səviyyədən 10-cu səviyyə kimi verir bizə 3%. 11-ci səviyyəmizdə 30-cu səviyyə kimi gəlir bizə 1% və 31-dən 50-yə kimi isə bizə gəlir 0,5%. Toplam bu eləyir, deməli 4, 3 də bu, 7, 8, yarım da bu. 8,5%. Baxın, 8,5%. Bu bizim şəxsi referalımızdan yaranan qazanc növüdür ki, biz bunu qazanırıq. Və bunu sıxın üzrə burada. Bura görsənir, xanımlar, burada onu çəksən görəcəksiniz. Bəli, Tərənnüm xanım, görsənir. Görsənir. Baxın, bu tutaq ki, Afaq xanımdır. Afaq xanım gətirir, bir nəfər qeydiyyat edir. Rəna xanım. Rəna xanımdan sonra, Rəna xanım işləyir. Rəna xanımdan sonra komanda yaranır. Baxın, bilirsiniz. Yəni, hər dəfə komanda yarandıqca, yəni bizim hər 50-ci dərinliyə kimi, 50-ci dərinlik bilirsiniz nədir xanımlar? 1 adam, 2 adam, 3 adam, yəni 50-ci nəfərə kimi 50-ci dərinlik yazır. Birinci adam bizim birinci dərinliyimizdir. İkinci adam ikinci dərinliyimizdir. Yəni 50-ci dərinliyə kimi Afaq xanım, bu Rəna xanımdan sonra yaranan komandadan toplam 8,5% qazanc götürür. Hər dərinin öz faizi var, görürsünüz. Və bu MB bonusu həqiqətən də möhtəşəm qazanc verir. Yəni komanda balaca olanda bu bizim gözümüzə görünməyə bilər. Amma komanda böyüdükcə çox böyük buradan qazanc götürmək olur, aylıq qazanc. Və bu korporasiyada da qazanc toplam bir yerdən gəlmir. Yəni bizim hər qazanc növümüzdə ayrı-ayrılıqda qazanc hesablanır. Və bu MB bonusu, yəni müştəri bonusu ayrı hesablanır, böyük də bir qazanc deməkdir. Baxın xanımlar, mən indi sizə bunu izah edəcəm. Tutaq ki, MB bonusu bizim komandamız yaranıb, böyük komandadır. Komandamızda 10.000 PV gelir. Buranı silin. Baxın, bu 50-ci dərinliyə kimi, yəni bunun tam dəqiq yadımda deyil, onu qeyd eləməmişəm, neçə nəfər edir. Yəni, çox insan sayı edir də, yəni sizə az gəlməsin bu komanda 50-ci dərinliyə kimi. Tutaq ki, bu 50-ci dərinlikdə komanda böyüdükcə orada sizdə 10.000 PV-lik dövrəyə gedir. 10.000 PV-lik dövrəyə gedir. Və bu 10.000 PV-nin deməli 8,5% nə qədər edir? 850. Baxın, bu PV dollarla hesablanır. Gəlirlər dedim ki, dollarla hesablanır. Tutaq ki, 10.000 PV-dən 850 dollar hesablanır və bu 850 dollarda manata çevirib 1,7-yə vuranda bu qazanc mən hesablamışdım 1440 manat pul edir. Görürsünüz, bu komandada gedən müştəri bonusundan, yəni algı satqıdan, dövriyədən. Yəni hər birimiz özümüz üçün nələri sağlayırıqsa,
Orada yığılan PV-dən bax bu qədər 10.000 PV gedirsə, siz burada 1440 manat gəlir götürmüş olursunuz. Bu olur aylıq qazanc. Və bu aylıq qazancı götürmək üçün artıq şirkət bizə şərt qoyur. Şərt nədir? 15 PV. 15 PV-lik alış-veriş etməliyik ki, biz bu qazancı götürə bilərik. Başa düşdünüz? Amma nə vaxt ki, biz qazanc götürmürüksə, yəni bizə məcburiyyət yoxdur aylıq aktivlik etməyə. İstəsək ala bilirik, istəsək alırıq, istəməsək almırıq. Yəni, istədiyimiz qədər alış-veriş edə bilərik. Ancaq nə zaman ki, yenə də söyləyirəm, bizim aylıq qazancımız toplanırsa, aylıq qazancı götürmək üçün mütləq biz bu 15 PV-ni etməliyik. Və bu müştəri bonusunu, hanımlar, biz iki tərəfimiz işləyirsə, hər iki tərəfimizdən götürə bilirik. Tutaq ki, biri sağımızdadır, biri solumuzdadır. Hər iki dəvətimizə görə şəxsi referalımızdan yaranan 50 dərinlik buradan götürürük, 50 dərinlik digər tərəfimizdən götürürük. Ola bilər ki, bizim tutaq ki, bir qolumuzda bir nəfər yox, 2 nəfər şəxsi dəvətimiz var. Hər dəvətimizə görə 50 dərinlik açılır. Yəni, bu MB bonusu ən çox qazandıran bir qazanc növüdür. Bu aylıq qazancdır, yenə də söyləyirəm. Bunu da əldə etmək üçün 15 PV etməliyik. Və ola bilər ki, burada biz deyirik axı, bu şirkətdə bir qolla belə qazanc əldə edirik. Bu qazancı da mən sizə izah edeyim. Yəni, bu MB bonusu həmin o bir tərəfimizdən götürdüyümüz qazancı aiddir. Tutaq ki, biz gəlmişik, qeydiyyatdan keçmişik, bir tərəfimiz işləmir. Amma bir tərəfimizdə gətirib bir nəfər qeydiyyat eləmişik. Baxın, bu işləmir. Amma yenə də bu bir nəfərdən yaranan komandadan 50-ci dərinliyə kimi biz qazancımızı götürürük. Bax, bir tərəfimiz işləmir. Başa düşdünüz, xanımlar? Bu haqda kimin sualı var? Suallarınız yoxdursa, onda bunu silin. Bu MB bonusu, yerdə söyləyirəm, aylıq qazancı aiddir. Bu günlük qazanc deyil, aylıq qazancdır. Buna görə də çalışmaq lazımdır ki, bu MB bonusunu daha çox qazanmaq üçün komandanı böyütmək. Yəni, komandamız nə qədər çox böyüsə, nə qədər çox insan sayı olsa, o qədər daha çox MB bonusu qazanmış oluruq. Çünki hər kəs məhsullar, çeşidlər, hər bir gündəlik tələbat məhsulları olduğu üçün hələ də ki, məhsullarımız çox keyfiyyətlidir, istifadə edənlər bilir. Ona görə də hər kəs özü üçün məhsul alacaq. Məhsul aldıqca da çox gözəl burada dövriyyələr gedir və bu bonusu, müştəri bonusu menecer rütbəsində olanlara aiddir, yoxsa yəni yeni qeydiyyatdan keçənlərə də aiddir? Yox, hər kəs aiddir. Hər kəs aiddir. Qeydiyyatdan keçmirsən, rütbə açmaq aidiyyəti yoxdur bunun. Bu günlük qazancdır. Günlük qeydiyyatdan keçdiyini götürürsən, dəvətlər varsa, komandada sağın solunu inkişaf edirsən, qazanc götürürsən, günlük qazanc. Müştəri bonusunu da gətirdiyin bir nəfərini yazdırmışsan. O dəvətindən sonra komanda yaranırsa, heç söylədim ki, bir qolunuz işləyirsə, biz menecer olmaq üçün mütləq 2 qolumuz da olmalıdır. 2 qolumuzun hər ikisində dövriyə getməlidir ki, biz rütbəni açaq. Yəni, bir tərəfimiz işləyirsə, rütbə açmadan, sizin bugün də hər kəsə yazılır. Var, sadəcə az olanda, indi çox adam fikir vermirsiniz, amma 15 PV tamamlananda az da olsa sizdə görsənir. Məsələn, mənə keçən kataloqda gəldi. Mən 15 PV-ni tamamlamışdım. Mənə 29 manat MB bonusu gəldi. Aydın oldu bu MB bonusu. Keçim digər qazanc növü. 5-ci qazanc növümüz kəşfiyyatdır. 10% kəşfiyyat verir. Bu, yenə də deyirəm, hər bir şey PV ilə hesablanır. Yəni, aldığımız PV-nin 10% gəlir. Tutaq ki, biz 100 manatlıq məhsul almışıqsa, 100 manatın 10% yox. Biz tutaq ki, 10 manatlı, 10 PV-lik məhsul almışıqsa, 10 PV-nin 10% gəlir. Yəni, 1 PV. 10 PV-nin 10%-i 1 PV deməkdir, 1 PV-də 1 manat 70 qəpikdir. Və o da nağdı şəkildə balansa köçür, yığılır, yəni siz onu çıxardırsınız. Məhsula istifadə etmirsiniz. Yəni, nağdı qazancdır. MB bonusudur,
Sonra bax bu günlük qazancda nağdı qazancdır. Kəşfiyyatda müştəri bonusu da nağdı qazancdır. Sonra 6-cı qazanc növü müştəri bonusudur. Bu sponsordan gələn. Baxın, 2 müştəri bonusu var. Biri MB bonusu, yəni bizim özümüzün şəxsi referalımızdan yaranan, bayaq izah etdik. Biri də var, müştəri bonusu sponsordan gələn. Bu isə birinci dərinlikdən 50-ci dərinliyə kimi hər birinci səviyyədən hər kəsdən 0,5% gəlir. Yəni toplam 25% biz qazanc götürürük. Bu necə olur? Baxın xanımlar. Tutaq ki, bu Mehriban xanım sizsiniz. Qeydiyyatdan keçmişsiniz. Dəvətiniz yoxdur. Sizin sponsorunuz, tutaq ki, mən sizin sponsorunuzam. Bir nəfər gətirdim, burada sizin adınızın altında qeydiyyat edər. Bax, bu mənim şəxsi dəvətim oldu. Siz dəvət etməlisiniz. Və mənim gətirdiyim, burada qeydiyyat etdiyim bu xanım başlayır işləməyə və bu xanımın adının altında böyük komanda yaranır. Və bu komandadan sizin özünüz dəvət etmədən belə sponsordan gələn şəxsdən sonra yaranan komandadan 50-ci dərinliyə kimi hər dərinlikdən 0,5% qazanc götürsünüz. Bax, deyirik, dəvət etdiyiniz insanlara bəzən məlumat verəndə deyirik ki, bir qolla dəvət etməsəniz belə siz pasiv gəlir qazanırsınız. Bax, həmin pasiv gəlir dediyimiz budur. Yəni, özümüz sadəcə alış-veriş edirik, özümüz üçün. Sponsorumuz gətirib kimsə yazdırırsa, bizdən sonra qeydiyyat edirsə, o sponsordan yaranan komandadan biz hər səviyyədən 0,5% qazanc götürürük. Toplam edir 25% qazanc. Bu həm pasiv gəlirdir, bu da aylıq qazanca aiddir. Və siz baxmayaraq ki, aktiv çalışırsınız. Aktiv çalışırsınız, sağınız da işləyir, solunuz da işləyir. Baxın, baxın, sizin üzərinizdə göstərim. Baxın, iki tərəfinizdə işləyir, elə. Burada da xanım qeydiyyat olubdur, burada da qeydiyyat olubdur. Bu xanımı siz özünüz qeydiyyat etmişsiniz. Və bu xanımı isə, tutaq görürsünüz, mən sizin sponsorunuzam, mən gətirib qeydiyyat eləmişəm. Siz buradan həm özünüzün şəxsi referalınızdan yaranan komandadan MB bonusu, müştəri bonusu götürürsünüz. Eyni zamanda da mənim gətirib sizin adınızın altında yazdırdığım xanımına da müştəri bonusu götürürsünüz. Sponsordan gələn müştəri bonusu. Yəni, bunun hər ikisi sizə hesablanır. Aydın oldu bu xanımlar? Təmin xanım. Suallarınız yarandıqca verin. Narahatını izah ediyorsunuz. Sonra 7-ci qazancımız dərinlik bonusudur. Bu menecerdən sonradır. Bu dərinlik bonusu nədir xanımlar? Birinci səviyyədən birinci dərinlikdən 5-ci dərinliyə kimi hər dərinliyimizdən 2% qazanc gəlir. Günlük qazanc. Bu nədir? Biz menecer oluruq. Menecer olduqdan sonra bizdən sonra qeydiyyat olan 5 dərinlikdən orada nə qədər dövrəyə gedirsə, qazananlar varsa, o qazananların gəlirləri bölünmədən hərəsindən bizə hər nəfərdən 2% qazanc gəlir. Bu, yenə də deyirəm, rütbə açdıqdan sonradır. Menecer rütbəsi açdıqdan sonradır, dərinlik bonusu. Yəni, bu da böyük qazanc deməkdir. Biz təsəvvür edin ki, rütbəmizi açırıqsa, müəyyən bir komanda qurmuş oluruq da, yəni müəyyən bir komanda yaranır. Və o komandada da bizdən sonra da görün 5 dərinlikdə nə qədər insanlar qeydiyyatdan keçmiş olur. Və o dərinliyin hərəsindən 2% qazanc gəlirsə, görün nə qədər qazanc deyilir. Yəni, bu da çox gözəl qazancdır. Və yenə də deyirəm, bunların hər biri ayrı-ayrı hesablanır köçür balansa. Yəni, toplam bir yerdən bizə gəlmir bu sistemdən. Daha sonra var kariyer bonusu 1700 manat. 1700 manat kariyer bonusu nədir? Biz menecer olduq. Menecer olduqdan sonra şirkətin bizə bu mükafatıdır. Yəni, bizim balansımıza bugün rütbəmizə açdıqsa, səhərsi günü bizim balansımıza 1700 manat premiya köçür. Yəni, mükafat köçür. Kariyer bonusu deyilir buna və bu bonus da artandır. Menecerdə 1700 manatdır və təbii ki, rütbələr artdıqca bu da artır. Kariyer bonusu da artır
İndi onları mən tam bilmirəm siyahısını. Çünki yazmayıblar deyə bilmirəm. İnşallah o rütbəyə gəlib çatdıqdan sonra biləcəyik təcrübəni. Sonra var burada maaş. 9-cu qazanc növümüz maaşdır. Maaş bizə, xanımlar, menecer rütbəsindən sonra verilir. Menecer rütbəsi. Menecer rütbəsini açmaq üçün bizim 2 qolumuz olmalıdır. Və biz özümüz 720 manatlıq biznes paketdə olmalıyıq. Yəni, biznes paketdə olmasaq bunu aça bilmirik. Başa düşdünüz menecer rütbəsini. Mütləq ki, biznes paketə qaldırmalıyıq. İrəliyən zamanlarda kim daha çox qazanc əldə etmək istəyirsə, yadınızda qalsın ki, biznes paketə keçməlisiniz. Və bizim sağımızda 44.000 PV, solumuzda 44.000 PV. PV yaranırsa hər tərəfimizdə 44.000 PV yaranırsa biz menecer rütbəsini açırıq. Bəlkə də çoxunuzda, xanımlar, bu 44.000 PV çox gələ bilər. Amma çox gəlməsin sizə, çünki bizdə ballar söylədim ki, sıfırlanmır. Baxın, hər kataloq nə qədər alış-veriş dövriyyəsi gedir. Qeydiyyatdan keçənlərdə qeydiyyat paketlərindən gələn PV-lərdir. Bunların hər biri aiddir. Bu menecer rütbəsini açmaq üçün. Həm alış-verişdən gələn PV-lər, eyni zamanda da qeydiyyat PV-ləri. Hər biri toplanır və biz rütbəmizi açırıq. Və rütbəmizi açdıqdan sonra da bizim hər ay qazancımız 650 manatdan 850 manata kimi olur. Bu niyə belə fərqli olur? Onu da sizə izah edeyim. Yəni, burada şirkət aylıq dövriyyənin 3%-ni ayırır, yəni gəlirləri vermək üçün. Və buna görə də ən aşağı 650 manat olur, ən yüksəyi 850 manat. Yəni, bu arada dəyişə bilir. Yoxsa komandada gedən dövriyyədən asılı deyil. Başa düşdünüz? Və biz menecer rütbəsini də açdıqdan sonra bu maaşı götürmək üçün aylıq bizim komandada 4000 PV getməli. Və bu da çox asanlıqla olur. Çünki menecer rütbəsini açdıqda artıq bizim müəyyən bir komandamız yaranmış olur. Və bu komandada hər ay hərə özü üçün, evi üçün, yəni xeyli məhsul alır və ondan da əlavə qeydiyyatlarımız da olur. Yəni bu 4000 PV həm qeydiyyat paketləri hesablanır, həm də ki, komandada gedən dövriyyələrdən gələn PV-lər hesablanır. Yəni toplam 4000 PV artıqlaması ilə olur. Nəinki bu. Çünki məsələn, ay yeni başlayıb, hələ bizim heç müəyyən qədər komandamız yoxdur. Az qalıb ki, yəni mən bugün baxdım, 1500-ə yaxın PV yığılıbdır. Hələ götürəndə bugün ayın 13-üdür. Amma görün, menecer olanda nə qədər insan sayı olur. Yəni, rahat şəkildə də bunu götürür. Və onu da deyim, kariyerdən düşmək yoxdur burada, xanımlar. Tutaq ki, yəni, siz baxdığınız menecer rütbəsinə bu 4000 PV-ni toplamayanda həmin ay qazancı götürmürsünüz. Gəliri. Digər qazanclara aid deyil. Sadəcə gəliri aiddir, maaşı aiddir. Maaşı götürmürsünüz, amma rütbədən də düşmürsünüz. Növbəti ay bu 4000 toplandısa, siz yenə menecer maaşını götürürsünüz. Yəni, burada rütbədən düşmək yoxdur. Sonra ad silinməsi də yoxdur, bunu da deyim. Əgər qeydiyyatdan keçirsinizsə, siz ümumiyyətlə işləmirsiniz, alış-veriş də etmirsiniz. 2 il ərzində siz 30 PV-lik məhsul vurursunuzsa, artıq sizin adınız heç vaxt silinmir. Və bu 30 PV-ni də bir dəfəlik vurmaq yox. 2 il ərzində tutaq ki, bir dəfə 2 PV-lik vurmuşsunuz, bir dəfə 10 PV-lik, bir dəfə 5 PV-lik. Yəni, o toplanır 2 il ərzində. 30 PV oldusa, sizin adınız heç vaxt sistemdən silinmir. Aydın oldu. Sonra, maaşdan sonra nədir, xanımlar, digər qazancımız? Səyahət bonusu. Səyahət bonusu hər ay 510 manat, xanımlar. Yəni, hər kataloqda köçür bu 510 manat. Səyahət bonusu sizin balansınızda. Bu da çox gözəl bir qazancdır. Və var burada avtobonus var. Avtobonus qazanmaq üçün bizim sağımızda və solumuzda, baxın,
sağımızda və solumuzda 50.000 PV olmalıdır. Baxın, 44.000 PV-də, sağda və solda 44.000 PV yarananda biz menecer açırıq. Və 50.000 PV olanda isə 50.000 sağımızda, 50.000 solumuzda yaranırsa biz avtobonus kazanırıq. Avtobonus da 3.400 manatdır. Bu illik kazançdır. Avtobonus illik kazançdır. Daha sonra var digər bir kazanç növümüz kitay promosyonu. Kitay promosyonunu xanımlar, yəni rütbə açmadan da hər kəs qazana bilir. Mən sizə izah edəcəm. Kitay promosyonu ildə 2 dəfə olur, 6 aydan bir. Yəni siz istəsəniz səyahəti seçirsiniz, istəsəniz ümrə ziyarətini seçirsiniz. Və bunu da qazanmaq üçün sizin sağınızda və solunuzda deməli 15.000 PV getməlidir. Tutaq ki, bu sizsiniz. Sağınızda və solunuzda 15.000 PV getməlidir. 15.000 sağda, 15.000 solda. Və özünüz 720 manatlıq paketdə olmalısınız. Deməli, 275 PV-də. Və 10 dənə də dəvətiniz olmalıdır. 720'lik paketle, yəni biznes paketinə 10 dəvətiniz varsa, siz rahat şəkildə bunu qazanabilirsiniz və seçim sizin özünüzün olur. İstəyirsiniz ümrə ziyarətini seçirsiniz, istəyirsiniz səyahəti seçirsiniz. Yəni bu məcburiyyət deyil və bunu yenə də deyirəm, qeydiyyatdan keçirsinizsə, şərtlərə əməl edirsinizsə qazanabilirsiniz. Yəni menecer belə olmadan. Bugün kimlər qeydiyyatdan keçirsə qazanmaq şansınız var. Sonra var burada ev bonusu, avtobonus. Bunlar təbii ki, bu ev bonusu ilə avtobonus, mən bildiyim qədərilə artıq direktor rütbəsində var. Bu menecerdə deyil. Direktor rütbəsini açdıqdan sonra, indi onu tam olaraq bilmirəm, mən məlumatda yox idi deyə yaza bilmədim. Nə qədərdir şərtlər. Bu 720 manatlıq biznes paketin qazançlarıdır xanımlar. Yəni, bu izahların haqqında kimin yenə nə əlavə sualları varsa, aydınlıqlarsa, qaranlıq qaldısa, buyurun suallarınızı verin, cavablandırın. Sonra sizə 170 manatlıq paket haqqında da danışacağım. Məncə suallarınız yoxdur. Yoxdur suallarınız. Çok teşekkür ederim. Çok güzel izah ediyorsunuz. Yok, aydın olur. Çox gözəl. Mən təşəkkür edirəm dinlədiyiniz üçün. Yəni öyrənmək üçün hər kəs özündə məsuliyyət istəyir, təlimlərə qatılmalıdır. Biz burada əgər vaxtımızı, zamanımızı sərf ediriksə, komandanın öyrənməsi üçün komandada məsuliyyətli olub, yəni təlimlərə qatılmalıdır. Təşəkkür edirəm qoşulan xanımlara. 170 manatlıq paketdə qızlar, start paketidir xanımlar. O qədər qızlar demişəm, bilməyəcək. Yəni burada da yenə qeydiyyatdan keçən hər kəs məhsullar 50% indirimdən alır. Şəxsi dəvət qazancı yoxdur, binar qazancı götürür. Binar qazancı 5%-dir, yəni 4 manat, 64 qəpik, yəni 4 manatdır. Sonra xətt bonusu var, xətt bonusu 27 manatdır. Sonra müştəri bonusu var, müştəri bonusu 170 manatda birinci dərinlikdən müştəri bonusu. Birinci dərinlikdən 10-cu dərinliyə kimidir, 170 manatlıq paketdə. Hər dərinlikdən 0,5%-dir. Sonra sponsordan gələn yenə MB bonusu var. Bu da birinci dərinlikdən 10-cu dərinliyə kimidir. Bu da yenə 0,5%-dir. Və əgər 170 manat özünüz qeydiyyatdan keçirsiniz 55 bilgiyinə, elə bu sizsiniz. 2 nəfər dəvətiniz varsa, dəvətləriniz də 55 bilgiyinə keçibsə qeydiyyatdan, baxın, yəni 170 manat 55 bilgi verir. Dəvətləriniz də yaransa, burada siz götürürsünüz nə? 4 manat binar qazancı götürürsünüz, 4 manat.
Minus 27 manat buradan, yəni bina xət yarandığı üçün xət qazancı götürürsünüz 27 manat. Bu da toplam eləyir 31 manat. Qəpiklərdə hesablayın, yəni çıxılandan sonra 27 manat deyək bizdə. Hardasa 31 manat, o da 30 manat da, o da vergi tutulur, yəni 30 manat götürülür. Bir bərabərləşmədən 170 manatda. Bir bərabərləşmədən 170 manatda, yəni 30 manat qazanc əldə edilir. O daxili tutulandan sonra, komisyonlu tutulandan sonra. Sonra 170 manatdan nə var? Bu qədər. 170 manatda 6 növ qazanc var. Yenə də deyirəm, şəxsi dəvət yoxdur, binar qazancı var, xət bonusu var, gündəlik qazanc, bərabərləşmə, müştəri bonusu birinci dərinlikdən 10-cu dərinliyə kimi, kəşbek var 10% və bir də sponsordan gələn müştəri qazancı yenə birinci dərinlikdən 10-cu dərinliyə kimi, tamam da 5%. Yəni bu da 170 manatın qazanclarıdır. Aydın oldu xanımlar. Başqa suallarınız var? Mən təqdimatı bitirdim. Təranə xanım, Bəli. çox sağ olun. Çox təşəkkür edirik. Çox gözəl məlumat verdiniz. Hər bir xırdalığından təşəkkür edirəm sizə, bütün komanda adından. Çox sağ olun, var olun. Çox gözəl oldu. Sadəcə demək istəyirəm, mən deməli söndürüm zapsi. Söndür. Yoxsa davam etsin hələ? Yox. Əgər suallar yoxdursa, yəni elə belə danışarıq, amma kaydı saxlayın. Hə, suallar verərlər, yox, amma suallar saxlayım mən. Aha. Kaydı saxlayın. Çox sağ olun. Siz də sağ olun. olun, Təşəkkür Təranə edirəm. xanım. Həqiqətən çox qəşəng təlim Çox oldu. təşəkkür edirik. Çox Allah çox yaradan minnətdarıq. Sizlərə dinlədiyiniz üçün faydalı oldusa, nə xoş mənə. Amma belə kayıt dayandı xanımlar. Yenə nə suallarınız varsa verin. Lövhə üzərində izah verin. Yenə də deyirəm,